Allah öz qardaşımıza rəhmət eləsin. Ruhu şad olsun. Bu gün biz ondan haqq halallığı almağa gedirik. Bu gün 20 yanvar günüdür. 1990-cı ildə şəhid olan qardaşlarımıza Allah rəhmət eləsin. Yəni bugünkü gün bizim yəni o şəhidlərimizə nə eləsək hamısı az. Çünki biz ömür boyu yəni onlara borcluyuq. Bizim bugünkü gün ayaq üstə gəzməyimiz, sağ qalmağımız onların hesabına olub. Onların sayəsində bugünkü gün Azərbaycan xalqı azad yaşayır. Sərbəst yaşayır, alnı açıq gəzir. Onun üçün bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı, yəni döyüşçülərimizə uzun ömür can sağlığı. Yəni Azərbaycan gənc oğlanlarının hesabına torpaqlar alındı, qələbəni qazandı. Üçünə şükür oxuyaq və inşallah ondan sonra da hər şey qaydasında gözəl olar. Nəcəf elə bir oğlan idi ki, yəni nəyinçə qonşuluqda, yəni ümumiyyətcə Nəcəfin kəndində yəni elə Nəcəf şəhid olduğu gün elə bil ki, hər evdən bir oğlan şəhid oldu. Hər oğlun bir qardaş şəhid oldu, elə bir hesab alındı. Nəcəfin şəhid olmağı yəni Gədəbəylilər üçün, Gədəbəylinin arqadan kəndi üçün ağır bir dərd oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Əskərlərimiz, qazilərimiz, Allah hamınıza kömək olsun. Bugünkü gün 20 yanvar günüdür. 20 yanvar gününü həmişə biz faciə kimi qəbul eləmişik. Amma bu 20 yanvar bizim üçün faciə yox, bugünkü zəfər günümüzün başlanğıcı olub, təməli olub. Və bugündən sonra biz 20 yanvarı faciə kimi yox, zəfər gününün başlanğıcı kimi qəbul eləməliyik. Və hamıdan xahiş edirəm ki, bugünkü gündə həm 20 yanvar şəhidlərinin, həm vətən uğrunda şəhid olanlarımızın xatirəsini bir dəqiqəlik sükutla yad eləyək. Allah hamınıza kömək olsun. Allah sizə müşəhidlərimizin ruhunu şad eləsin. Yeri bir işləm olsun. Vətənimiz də daimi belə azad olsun. Vətənimizin azadlığı uğrunda şəhid olanlarımızın hürmətin aminə buyurun siz də. Ürək gözlərinizi demək istəyənlər varsa, ürək gözünü desin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, Nəcəf şəhid oldu, düzdür. Bizim hamımızın sağ qalmağımızda bugünkü hesabı Nəcəf kimi oğlanların şəhid olmağının hesabına. Yəni, bizim uşaqlar indi döyüşdən gələn uşaqlar var. Hamımız özümüz bilirik nədir, döyüşdə iştirak edənlər. Həqiqətən Nəcəf yəni Arqıran kəndində yox, ümumiyyətcə öz Gədəbəydə öz hörmətini qazanan oğlan idi. Yəni onun
şəhid olmağa hər bir ailənin ağır bir dərdi oldu, ağır bir yükü oldu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhid Nəcəf təkcə Arqran kəndinin yox, ümumi Azərbaycanın şəhididir. O hamının yıllardır. Ümumiyyətlə cəmi şəhidlərimizdir. Onun dəstərində cəmi şəhidlərimiz vətən şəhidləridir. Azərbaycan xalqının şəhidləridir. Onu kimsə özü üçün tək özünə bilməsin. O dərdi, o kədəri özünün hesab eləməsin. Şəhidlər ümumən xalqımızın, Azərbaycan xalqının, Azərbaycan deyilən hər kəs o qanında Azərbaycan, damarında Azərbaycan qanı axan hər bir kəsin şəhididir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və onu da deyim ki, tək bu 2-ci Qarabağ savaşında şəhid olan şəhidlərimizin 92-ci il şəhidlərində, 20 yanvar şəhidlərinin də qanı yerdə qalmadı. Hamısının qisası bu gün alındı. Sizi kimi qazilərin, sizi kimi əskərlərin hesabında, sizi kimi oğulların hesabında onların qanı yerdə qalmadı. Onların qisasları alındı. Allah hamı qədər can sağlığı versin, Allah köməyiniz olsun. Buyurun, indi ziyarətinizi edin, güllərinizi, əsrinizi qoyun. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. هل أتى على الإنسان حين من الدهر لم يكن شيئا مذكورا. إنا خلقنا الإنسان من نطفة أمشاج نبتليه فجعلناه سميعا بصيرا.
إن هديناه السبيل إما شقيرا وإما كفورا إنا عاتبنا الجاهرين سلاسيلا وأغلالا وصئيرا إن الأبرار يشربون من كاس كان مزاجها كفورا عينا يشرب بها عباد الله يفجرونها تفجيرا يفون بالنظر ويخافون يوما كان شره مستطيرا ويطعمون الطعام على حبه مسكينا ويتيما وأسيرا إنما نطعمكم لوجه الله لا نريد منكم جزاء ولا شكورا إنا نخاف من ربنا يوما عبوسا قمطريرا فواقهم الله شر ذلك اليوم ولقاهم نظرة وسرورا وجزاهم بما صبروا جنة وحريرا متقين فيها على الأرائك لا يرون فيها شمسا ولا زمهريرا ودانية عليهم ظلالها وظللت قطوفها تذليلا ويطاف عليهم بأنية من حوة وأقواب كانت كظهريرا قضاريرا من قوة قدروها تقديرا ويصغون فيها كاسا كان مزاجها زنجبيلا عينا فيها تسمى سلسبيلا فيقطف عليهم ظلال مخلدون إذا رأيتهم حسبتهم هزوءا منصورا فإذا رأيت ثم رأيت نعيما وملقا قديرا عالياهم ثياب سندس خضر وإستبرق فخذوا أساويرا من قوة فسقاهم ربهم شرابا طهورا إن هذا كان لكم جزاء وكان سعيكم مشكورا إنا نحن نزلنا عليك القرآن تنزيلا فاصبر لحكم ربك ولا تعطي منهم أثيما أو كفورا واذكر اسم ربك بكرة وأصيلا فمن الليل فاسجد له فسبحه ليلا طويلا إن هؤلاء يحبون القبيلة ويذرون وراءهم يوما ثقيلا نحن خلقناهم وشددنا أسرهم وإذا شئنا بدلنا أمثالهم تبديلا إن هذه تذكرات فمن شاء اتخذ إلى ربه سبيلا فما تشاءون إلا أن يشاء الله إن الله كان عليما حكيما يدخل من يشاء في رحمته والظالمين أعد لهم عذابا أليما صدق الله العلي العظيم سبحان ربك رب العزة عما يصفون السلام على المرسلين والحمد لله رب العالمين آمين آمين يا رب العالمين ما كان محمد صلى الله عليه وآله وسلم
أبا أحد من رجالكم ولكن رسول الله وخاتم النبيين وكان الله بكل شيء عليما إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما آمين آمين يا رب العالمين اللهم بلغ وقوص الشباب هذه تلاوات القرآن المجيد فإلى أرواح المرحومين المغفورين المعلومين إذا محمد وآله وبحرمة سورة المباركة الفاتحة اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله جميع شهدلرimize rahmet eylesin amin Allah sizlere rahmet olsun Allah canınıza sağlık versin Allah bütün şehitler galip zafer kararı versin amin